Changan BYD-lər gəldi. Biri, ikisi, üçü, dördü. Müştərilərimizin ən yüksək səviyyədə qulluğundayıq. Sizdən nağd pul da istəmir. Bir dənə şəxsiyyət vəsiqə görüb götürüb yaxınlaşırsınız. Maşınınızı bax bu qardaşın elədiyi kimi full paket yığdırırsınız. Ən əsası ustalarımızın da gördüyü işə cavab nələr vermişik, gəl göstərim sizə. Dumanlı LED-dir, 3 rejimdə işləyir. Pavorotnik, patvarnik rejimində, o bir rejimlərdən deyil. Loqoların qaraldılması, bu da vinil deyil. Birbaşa üstünə keçmə qara rəngdə. Yarasa güzgü qapağı, zazorsuz oturan, rəngin getməyinə cavabdeh. Həm içində nə işlər görmüşük sizə göstərim. Ustalarımız tərəfindən ideal və tam təhlükəsiz şəkildə ambiyans quraşdırılıb, 4K animasiya ilə, kölgə effekti ilə, olmazsa olmazı ayaq altları zili, zibili içində saxlayır, tam yerinə oturur ideal şəkildə. 4 dilli jabrası, 3 dillərdən yox. Piano black rəngində, akulası və ən əsası miləmil oturan spoileri. Mənə zəng eləyirsiniz qardaş 5 manat, 10 manat ucuz. Bu onlardan deyil. Bu miləmil oturan içi dolu spoilerdir. İçi boşlardan deyil və bağac vannası. Birbaşa Anol 5 özünün Anol 5 yazısı ilə.